Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu gün Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Bu barədə reporta fonddan məlumat verilib. Pensiyaların minimum məbləği fevralın 1-də 240 manatdan 280 manata çatdırılıb. Həmçinin bütün növ pensiyaların 1 yanvar 2023-cü il tarixindən 14,7% indeksləşdirilərək artması təmin edilib. Fevral ayının pensiyaları yeni artımlarla verilib. Həmçinin indeksləşdirmə əsasında yanvar ayına aid pensiya artımı da fevral ayının pensiyası üzərinə əlavə olunub. Yaxın günlərdə Respublikamızın digər bölgələri üzrə pensiyalar, həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da yeni artımlarla birgə ödəniləcək.